Salam, sabahınız xeyir olsun. Avtobazar Göyçay YouTube kanalının və Avtobazar Göyçay TikTok səhifəsinin dəyərli, hörmətli izləyiciləri, mən Sehran hər birinizi salamlayıram. Bugün 11 aprel 2026-cı il, Lord ildə desək 11.04.2026, həftənin 6-cı gündür və bu o deməkdir ki, Göyçay maşın bazarının fəaliyyətdə olduğu gündür. Keçən həftə müəyyən səbəblərə görə çəkişimiz olmayıb. Bu həftədə inşallah ki, ora yollanıram və inşallah ki, Göyçay maşın bazarı haqqında videomuz olacaq və bazarda olan, təbii ki, maşınlar haqqında videomuz olacaq. Saat da ki, səhər 07:58-ə qalıb 2 dəqiqə və inşallah kəndin çıxışına doğru irəliləyirəm və orada bir yol maşını ilə bazara yollanacağım, izləmədə qal. Hə, dəyərli, hörmətli YouTube izləyiciləri, TikTok səhifəmin izləyiciləri, sizləri bir daha salamlayıram. Göyçay maşın bazarının girişindəyəm. İnşallah ki, birazdan bazara daxil olacağım və bazarın daxilində olan maşınları sizlər üçün çəkib göstərəcəm. Amma ilk öncə ön tərəfdən çəkiş eləyim sizlərə. Bazarımızın girişində olan maşınlar, həm maşın almağa gələnlər, həm Göyçay bazarı haqqında maraqlanmağa gələnlər. Burada bazara daxil olmamışından qabaq belə bir elanımız var. Göyçay avtomobil bazarı hər həftənin 6-cı günü xidmətinizdə. Telefon 050 627 46 83, 050 977 66 08, 055 628 11 36 və yavaş-yavaş bazarımıza daxil olacağıq. İnşallah ki, salam aleyküm Qarəmi, sabahın xeyir olsun. Qarəmimizdir. Qarəmi, bazarda vəziyyət? Valla bazarda vəziyyət əladır, alıcımız çoxdur. Aha. Amma maşınımız azdır. Bilmirəm nədən bağlı, nə ilə bağlıdırsa bu. Hava ilə də bağlı ola bilər, hər hansı bir problemlə də bağlı ola bilər. Bərdiyənə bəşəmdə çoxdur. Aha, ola bilər. Maşınlarımız azdır olmalı, amma alıcılarımız var. Mən fikir verirəm, alıcılarımız var. Alıcılarımız var, çoxdur. İnşallah. İnşallah. Hər həftənin 6-cı günü Göyçay maşın bazarı fəaliyyətdədir. Qəşəng bir 014'ümüz də bazara daxil olur. Belə və bazarda 2 dənə yan-yana çeşka görürsünüz, furqonlu çeşkadır. Arxada bir dənə çeşka 06, 4 göz, digər 06, 99. Burada da 99'umuz var. Opel 07, 015, 07'lər, 011, orada bir 06, Tucson var, maşınlarımız var. İnşallah ki, çəkişə başlayacağıq Allahın köməkliyi ilə. Ya Allah, bismillah eləyək, çəkişimizə başlayaq. Allah hər kəsin işinə avan eləsin, bizlər də onların içində. Sizlərdən də xahişim nədir? Bu videonu bəyənmək, kanala abunə olmaq, videonun linkini dostlarınızla, tanışlarınızla maksimum səviyyədə paylaşmaq üçün burada mənə yeni baxış, yeni abunə sayı, yeni bəyənmə sayı deməkdir. Dəyərli, hörmətli YouTube izləyiciləri, TikTok səhifəmin izləyiciləri, 07 həvəskarlar. Sizlər üçün Göyçay maşın bazarında albar rəngində Vaz 2507 markalı avtomobilin çəkişini eləyəcəm. Məlumatları da özüm qeyd eləyəcəm. Deməli, maşınımızın ili 2004-cü il istehsaldır. Bez detaldır. Belə deyə, amma rəng deyən yerləri var. Dəyişilən, vuruq udar olan yeri yoxdur. Motor, korobka, xadavoy sistemində problemi yoxdur. Yəni motor yağ yeməyi, korobkanın atmağı, difrin dəsəsi, belə problemləri yoxdur. Təkərləri yaxşı vəziyyətdədir. Maşın sahibi start olaraq maşını 4700 manata təklif eləyir. Təbii ki, real alıcıya endirim olunacaq. Maşın sahibinin telefon nömrəsi 051 303 88 12. Maşın sahibinin adı Namiq əmmizdir. Maşına Göyçayda baxmaq mümkündür. Və məlumatları qeyd eləyəndən sonra təbii ki, mən bu maşını sizlər üçün ətraflı çəkib göstərəcəm. Baxırıq. Və
Yəni buranı açaq. Zəhmət olmasa xatırladaq ki, yaxşı bir nömrə də üzərində hədiyyə olunacaq. Stəkan yerləri, ay maşallah. Maşallahlar olsun, tərtəmiz. Belə və nömrə üzərində qalacaq. Gözəl nömrə 10 MF 037 və sürücü tərəfdən salon belə vəziyyətdədir. Baxırıq. Yəni salonda ciddi bir problem falan gözə çarpır, deyirsən bu qapı bağlıdır. Səhv eləmirəmsə, aha, qapı bağlıdır. Belə. Bu da mühərrik yeri. Maşınımızın mühərrik yeri, akkumulatoru yeni mühərrik yağı yemir. Belə çəkdik, göstərdim. Məlumatları da qeyd elədim. Bir daha deyirəm ki, bu maşın haqqında daha ətraflı və geniş məlumat almaq istəsəniz, həmçinin barter haqqında təkliflərinizi 051 303 88 12 nömrəsinə zəng vuraraq qeyd eləyə bilərsiniz. Hörmətli YouTube izləyiciləri, TikTok səhifəmin izləyiciləri, həm yaxşı 014 alıb sürmək istəyən izləyicilərimiz, həm yaxşı 07 alıb sürmək istəyən izləyicilərimiz. İkisi də eyni qardaşımdır, yəni bir qardaşımdır da. 154, 155 nömrələr də maşallah cərgi iləndir. İnşallah ki, Allahın köməkliyi ilə də qardaşımızdan bir məlumat olacaq. Atam, gəl bir dənə yanıma. Salam əleykum, canın ağrı görməsin, bazar olsun, Allah bədnəzərdən qoyulsun. Birinci 014-dən danışaq da. De görək onun ili. İli 2012-nin axırı. 2012-nin dekabrı. Motor, karotka. Super ideal qardaşım. İdeal. Başından cavab deyək. Maşallah. Yəni gözün kimi də baxırsan, qoruyursan. 5 gün. 1500 manat aparatura. Öz detallardır. Hamısı qaqa. Sadəcə bu krili açmışam. Aha. Tarsokda vurub şey eləmsən. Krildəki detal sayılmır. Aha. Qiyməti nədir? 8-5-i deyirəm. 8500-ə deyirsən. Real alıcı ilə razılaşacaqsan. 83-ləri təmiz alaram. Və 83-ə son. 8300-ə son. Bəs 07. 07 ili 2006-dır, bez detaldır. Aha. Böyle udarı heç nə yox. Yox, alt üstündən təmiz motor, karotka ideal. Motor, karotka. Aha. 10 qiyməti. Onun qiyməti qaqa sonu 7000. Sonu 7000. Yəni belə deyək də birdən biri gəldi ki 6800 pul. Yox qardaş. Yox. Nömrədir. Telefon. 51 358 21 21. Adın da ki Əli. Əli. Əli ha 2 maşına barter. 04-dən eləyirəm. Barter. 07-ni yoxsa hər ikisi? Yox, 014 olsun, 015 olsun, 07-nin barter. 07-nin barterləyirsən. Bə bu 014-dür. 10 yox. Onların başqa maşın. Hə, inşallah, inşallah. Əli qardaş. Barter eləyirəm. 014, 015 ilə öz dəyəri qiymətində, Bəli. öz dəyəri qiymətində maşından barter mümkündür. Deməli, birinci 014-ü seçək. 014 həqiqətən ideal vəziyyətdədir. 20 nömrə ilə Gəncə əhalisinə salam olsun. Deməli, 2012-nin axırı, dekabrı, da 2013 gedir da. Motor, karotka, xadavoy sistemi əla vəziyyətdə. Vuruqdan, udardan söhbət gedə bilməz. Aparatura sisteminə söz ola bilməz. Ay maşallah. Allah bədnəzərdən qorusun. Aparatura sistemi öz yerində, aparaturasını da göstərəcəm inşallah sizə. Və görürsünüz. Yəni buradan da görsənir. Və buradan belə qalxıb çəkmək istəyirəm. Amma ən gözəli, yəni gəlib yaxından maşına baxmaq istəyənlər həm belə deyək, yük yerinə, həm də ki ətraflı gəlib baxa bilər. Ön şüşələr podyomnikdir. Deməli 267.319 kilometr yürüyüş. Aparatura sistemi öz yerində. Bir dənə göstərə biləm. Ha, dəyərli izləyicilər, indi yoxlayacağıq aparatura sistemin.
Yəni gördüyünüz kimi hələ tam kod verilmədi. Ona görə də dən qaldıraq bunu. Ya Allah. Deməli mühərrik yeri belə vəziyyətdə ekran, gül kimi zavod. Mühərrik yeri tikili ola bilər. Təbii ki, yəni bəzi maşın sahibləri çəkilir mühərrik yerini uduzdurmağa. Belə qiymət də ki sonu 8300 manat. Maraqlansanız 50 nömrə qeyd edib oyla zəng verib maraqlana bilərsiniz. Keçək 07-yə. 07-miz də ki öz yerində. 2006 bez detal. Yəni detal dəyişikliyi olmayıb. Çürüyü yoxdur. Bu da Gəncə nömrəsi iləndir. Gəncə hasına bir daha salamlar. Əsl cavan maşını. Bu maşının da aparaturası yerində. Baxırıq. Belə. Baxırıq. Görürsünüz. Ya Allah. Akkumulatoru yaxşı, motorxana əla vəziyyətdə, motor yağ yemir, karotka atmır, difirdə səsi yoxdur. Maşının da son qiyməti 7000. Sizə də bu maşın maraqlı gələrsə, həm bu maşın, həm də bu maşın maraqlı gələrsə, Əli qardaş nömrə qeyd elədi, o nömrə ilə zəng vurub maraqlana bilərsiniz hər iki maşın haqqında. Hörmətli YouTube izləyiciləri, TikTok səhifəmin izləyiciləri, 011 həvəskarları. Sizlər üçün Göyçay maşın bazarında Vaz 2501 markalı avtomobilin çəkilişini edəcəm, amma İkrəm əmimizdən məlumat alacağıq. Salam İkrəm əmi, sabahın xeyir olsun. Həh, ya Allah. Mən deyim daha, ilə 83. Ay sağ ol. Motoru 011 motoru Niva valı ilə yığılıb. Belə deyək, karovkası. Vakum tormoz, elektron tramlyor. Aha. Ondan sonra canım 4 ay bundan qabaq motor yığılıb Niva valı ilə. Aha. Canım sənə söyləsin. Ondan sonra Karovkası 4-5. Karovka 4-dür, difirdə səs yox, motor yağ yeməsi yox. Çiçək gül kimi. Otur sür maşın. Otur sür maşındır və bu xatırladaq ki, şitin 06 şiti, stenkalar 07 stenkası, yəni bir çox əlavələr olunub. İkrəm əmi bir çox əlavələr eləyib maşına. Ayaqaltı işıqlar. Bəli, ayaqaltı işıqlarından belə var idi. İkrəm əmi bu günə olan qiymətimiz 3000. 3000 sondur. Yenə endirim olunacaq Allahın köməkliyi ilə. Telefon nömrəsi də 051 354 aha 44 69. Maşın sahibimizin adı İkrəm əmidir. Maşına təbii ki, Göyçayda baxmaq mümkündür. Barter maraqlı deyil. Pula ehtiyac var. Mən də İkrəm əmi ilə qeyd elədim. Bir daha deyirəm. 83-ün maşında 83-ün axırıdır. Dekabr ayıdır. Daha 84 gedir, belə deyək. Maşın aha, saatlı nömrəsində olmağına baxmayaraq maşın özü Göyçaydır. Yəni çotundadır. Göyçaylımızın adınadır, belə deyək. Baxın, stenkalar əla. Audio sistemi öz yerində. 07 stenliklərdir, stenkalardır, baxaq. Şit 06 iştidir, gördüyünüz kimi. Yük yerində indi çəkib göstərəcəm. Maşının altında çürüyü falan yoxdur. Baxın belə. Yəni çürükdən falandan söz gedə bilməz. Belə deyək ki, yəni alan şəxs istəsə yüngül kosmetik işini göstərə bilər. İstəsə, yəni belə deyək ki, istəsə yüngül kosmetik işini göstərə belə deyək, kosmetik işini gördürə bilər. İstəsə də bu vəziyyətdə idarə edə bilər. Ayaqaltı işıqları falan hamısı öz yerində. Motor 011 Niva valı ilə 4 ay bundan qabaq yığılır. Yəni motor yağ yemir, difirində səs yoxdur, karovka atmır. Akkumulatoru yaxşı vəziyyətdə. 3000 start qiymətdir. Təbii ki, İkrəm əmimiz yaxşı insandır. Təbii ki, gəlib maşına baxdıqdan sonra qiymətdə sizə endirim edəcək. Artıq cüzi endirim, yəni yekə endirimi o artıq İkrəm əminin özü ilə danışa bilərsiniz. Telefon nömrəsi qeyd elədi İkrəm əmimiz. 051 354 44 69. Düz dedim. Maşına
Göyçayda baxmaq mümkündür və barterdə yoxdur. Yenə də yəni barter təklifinizi həmən qeyd elədiyim nömrəyə zəng vurub belə məlumat verə bilərsiniz. Sizə də bu maşın maraqlı gələrsə, maşınımız Göyçaydadır, Göyçay çotundadır, Göyçayımızın adındadır. Gəlib qeyd olunan nömrə ilə zəng vurub gəlib həm maşına yaxından baxa bilərsiniz, həm də ay ölənlər var rəhmət, elə onu gözləyirdim. İkram əmi deyir ki, gələn şəxs ustası ilə gəlsin, maşına baxsın. Hörmətli YouTube izləyiciləri, TikTok səhifəmin izləyiciləri, Hyundai Tucson həvəskarları, özünə yaxşı maşın alıb sürmək istəyən izləyicilərimiz, təbii ki, mən bunu qeyd edirəm, sizlər də həvəslə baxırsınız və yaxşı, belə deyək, Tucson alıb sürmək istəyən izləyicilərimiz ekrana yaxın əyləşin. Sizlər üçün Göyçay maşın bazarında Hyundai Tucson markalı avtomobilin çəkini edəcəm, amma qardaşımız yanımızdadır, üzünün düşməyini istəmədi. Allahın köməkliyi ilə məlumat alacağıq. Salam aleyküm qardaş, sabahınız xeyir olsun, bazar olsun. Məlumat alaq zəhmət olmasa. Elə 2008-dir. Aha. 2 sadə motor. Aha. 216.000 probek. Aha, orijinal. Orijinal probek. Aha. Vurğu udarı yoxdur. Bu dəqiqə otursun maşında. Otursun maşındır. Qiyməti nə demirsən qardaş? Qiyməti 16,5. 16 yarım sondur yoxsa Razılaşma olacaq. Telefon nömrə işdə. 051 919 69 89. 051 919 69 89. Adın? Asaf. Asaf qardaş, maşına harda baxmaq olar? Maşına əsasən Bakıda olur. Bakı ərazisində baxmaq mümkündür. Asaf, hansısa maşınla barterə gedərsən? Yox. Naqd-pula ehtiyac var. Nömrənin üstündə verirsən, nömrə üstündə veriləcək. Deməli, Asaf qardaşımız qeyd elədi. Mən də bir daha məlumatları qeyd edeyim. İli 2008, motor 2 sadə. Motor, korobka, xadaboy sistemi əla, problemsiz. Vuruqdan udardan söhbət gedə bilməz. 16.500 start qiymət. Real alıcıya təbii ki, maşının yanında endirim olunacaq. Barter maraqlı deyil. Real, belə deyək, yəni nağd pula ehtiyac olduğu üçün barter maraqlı deyil maşın sahibi üçün. Baxırıq. Belə. Nömrə üzərində yenə də qeyd edirəm, qalır. Və burada yük yerini çəkək, göstərək. Baxın, belə vəziyyətdədir. Ehtiyat təkər üzərində, yəni yerindədir, belə deyək, ehtiyat təkərimiz. 216.000 orijinal probekti var maşınımızın. 4 yan avtomatik qalxıb verməsi, yan güzgülərin tənzimlənməsi, qapıların kilidlənməsi, 216.885 km orijinal yürüyüş, avtomat sürətlər qutusu, gördüyünüz kimi problemsiz və aha, 4 çəkəndir. Onu da qardaşımız qeyd elədi. Aha. 2 sadə motor, problemsiz. Yəni belə çəkdim, göstərdim. Asaf qardaşlar məlumatları qeyd elədi. Mən də bir daha təkrarladım. Sizə də bu Tucson maraqlı gələrsə, maşın sahibi nömrə qeyd elədi. O nömrə ilə zəng vurub maraqlana bilərsiniz bu Tucson haqqında.